Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Rəşad Dağlı bizimle değil. Allah ömür versin. Dünene kadar buradaydı. Heç kim Rəşadın adını çekmirdi. Akşam az haber verir ki, bu sözleri meyxanacı Orxan Lökbatanlı Səhər Mərkəzi verilişində deyib. İfaçı həmkarı Rəşad Dağlı'nın həbs edildikdən sonra adının meyxanacılar tərəfindən çox çəkilməsini tənqid edib. Tək Rəşad yox, digər meyxanacılar haqda da Vüqar Biləcəri sağ idi, adını çəkən yox idi. Gözləməyək ki, kimsə ölsün, başına nəsə gəlsin, adını çəksinlər. Gözləməyək ki, kimsə ölsün, başına nəsə gəlsin, adını çəksinlər. Niyə adam öləndən sonra qiymətə mindirilir? Düzdür, ustadları unutmaq olmaz, amma indikiləri də unutmayın. Qeyd edək ki, qətil hadisəsi noyabrın 9-u saat 05 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1984-cü il təvəllüdlü Rəşad Əmirov tanışı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb.